Hər vaxtınız xeyir olsun, əziz dostlar. Xoş gördük hər birinizi. Azərbaycan TV yenidən efirdədir. Bu dəfə də sizin diqqətinizə çox maraqlı, dəqiq və təhlil olunmuş məlumatları çatdırmaq niyyətindəyəm. Düşünürəm ki, sizin bir çoxunuz artıq bu məsələ ilə əlaqədar məlumatlısınız və şəxsi fikirləriniz, qənaətləriniz də formalaşıb. Söhbət əlbəttə ki, son günlər həm mediada, həm də sosial şəbəkələrdə aktiv şəkildə müzakirə edilən Avropada məskunlaşmış mühacirlərin məhkəmə qərarları ilə həbs olunması, eyni zamanda deportasiyası haqqında qərarların verilməsindən gedir. Ümumiyyətlə, bu məsələlərlə bağlı doğru və düzgün nəticə çıxarmaq üçün mütləq qaydada bütün detalları təhlil etmək lazımdır. Birincisi, müəyyənləşdirmək lazımdır ki, Avropaya gedən mühacirlər kimlərdir və kimlərin təhriki və yol göstərməsi ilə ora gediblər. Ümumiyyətlə, Avropada bu günləri, xüsusilə də Almaniyada və Fransada gedən məhkəmə proseslərindən də bəlli olur ki, siyasi məhbus adı ilə, siyasi təqibçi adı ilə və yaxud da ümumiyyətlə, hər hansısa bir fəaliyyətinin arxasında siyasi sözünü əlavə edib Avropaya gedənlərin artıq 99,9% ifşa olunub. O, bəlli olub ki, onların demək olar ki, hamısı Azərbaycanda nəinki siyasi təqibə məruz qalıblar, hətta onların siyasi fəaliyyəti belə olmayıb. Müəyyənləşdiriblər ki, onların demək olar ki, hamısı Azərbaycanda ya cinayət törədiblər, ya kimisi külli miqdarda pulunu alaraq aldadıb qaçıblar, yaxud da ki, millilik ruhu çatışmazlığından, eyni zamanda Avropada televiziyadan gördüyü o bahalı həyat tərzini yaşamaq üçün ora getmiş insanlardır. Hətta müəyyənləşdirilib ki, bir çoxları Azərbaycanda zəngin həyat yaşayıblar. Burada müxtəlif obyektləri, müxtəlif sahələrdə işləyən qohumları və s. və s. faktorlar da meydana çıxıb ki, həmən insanların sadəcə olaraq Avropada yaşamaq ideyası ilə həmin ölkələrə qaçıb gediblər. Təbii ki, növbəti məsələ də həmin şəxslərin Avropaya siyasi mühacir kimi getməsinə şərait yaradanlarla bağlıdır. Birincisi, onu nəzərə alıq ki, bu günləri Azərbaycanda siyasi məhbus alveri ilə yaxud Avropaya getmək istəyənlərin və yəni daha doğrusu bu cür ifadə eləyək, Azərbaycandan qaçıb səbəbsiz olaraq Avropada məskunlaşmaq istəyənlər üçün şəraiti iki partiya yaradır. Bir Müsavat Partiyasıdır, bir də Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır. Hətta bu partiyalar təxminən bir neçə il öncə Avropadakı siyasi mühacir alverini genişləndirmək məqsədi ilə özlərinin uzantılarını da formalaşdırıblar. Məsələn, Milli Şuranın Fransada yerləşən bir təşkilatı var. Eləcə də Müsavatın Almaniyada yerləşən AKM adlı bir təşkilatı var ki, onlar Azərbaycanla Avropadakı belə deyək, o siyasi mühacir alveri prosesini, sistemini zəncirvari olaraq həyata keçirmək üçün birgə fəaliyyət göstərirlər. Lakin Almaniyada və Fransada aparılmış araşdırmalardan sonra bəlli olub ki, bu sahədə həm Azərbaycan Xalq Cəbhəsi Partiyası, həm də Müsavat Partiyası saxta araşlarla, saxta vəsiqələrlə siyasi mühacir alverini həyata keçiriblər və bu işdən külli miqdarda vəsait əldə eləyiblər. Müsavat funksionerlərinin kimlərsə bu cür saxta viza alverində iştirak ediblər. Çünki mən açıqı etiraf edim ki, yəni mən bunun belə bir ciddi, miqyaslı bir problem olduğunu qəbul etmirəm. Amma bu alverin həcmi nə qədərdir ki? Yəni nə qədər söhbət, məbləğdən söhbət gedir ki? Olsun uzağı, nə bilim, 500 min, olsun uzağı 1 milyon, 5 milyon. Axı, bundan böyük olmayacaq buradakı yeyinti. Külli miqdarda vəsait əldə ediblər dedikdə isə, bunu mən havadan demirəm, özümdən də uydurmuram. Sizə indicə diqqətinizə təqdim edəcəyim videodan da, eləcə də həmən o videoda danışan şəxsin səsindən də, sözlərindən də, siz də biləcəksiniz ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası təkcə bir siyasi mühacir alverindən nə qədər qazanc əldə edir. Buyurun, zəhmət olmasa qulaq asın. Bir nəfər var idi, mənə dedi ki, bəs bir nəfər var sizin partiyaya qoşulmaq istəyir, mən də sevindim. Məsələn, bu adamla zəhmətli danışdı, mənə dedi ki, bəs belə, mən bütün sənədləri yığmışam hər şeyi.
10 min manat pul xərcləyib sənədlərin toplanmasına. Təkcə bizim partiyanın qeybət siqəsini almaq üçün 3 min manat pul verib. Mənə bir 500-dən aqradan müraciət edib ki, mən necə gedə bilərəm? Məsələn, zəng vurdum, mən indi axırıncı şeylərim budur ki, bütün sənədləri toplamışam, bir dənə mənə bəylə şəkil lazımdır. Yəni ki, deyirlər ki, bütün hər bir şey sənədləri yığırsan, hər bəylə şəkilin olmasa sənədlər heçdir. Gördüyünüz kimi, Azərbaycan Xalq Cəbhəsi Partiyası, eləcə də Müsavat Partiyası ən çox gəlir mənbəyi olaraq siyasi mühacir alverinə istinad edirlər. Lakin bugün reallıq ondan ibarətdir ki, artıq Avropa dövlətləri həmin o siyasi mühacirlərin həbsinə və deportasiyasına başlayıb. Və əlbəttə ki, bunu əsassız olaraq da həyata keçirmir. Çünki əvvəllər Almaniyada ola bilsin və yaxud da Fransada ola bilsin ki, qanunlar müəyyən dərəcədə boşluqla müşahidə olunub və yaxud da bu prosesə nəzarət olmayıb. Ona görə də Azərbaycan Xalq Cəbhəsi və Müsavat Partiyası son 5 il ərzində bundan sui-istifadə edərək həm Almaniyada, həm Fransada, həm Lüksemburqda, Niderlandda müxtəlif ölkələrdə oturum almaq istəyən və saxta olaraq siyasi mühacir adı ilə ora getmək niyyətində olanlar üzərindən külli miqdarda pul qazanıblar. Və bu günləri artıq Almaniya hökuməti də, Fransa hökuməti də ayrılıblar və ümumilikdə Almaniya və Fransanın təsirindən digər bütün Avropa ölkələrində bu prosesin araşdırılmasına başlanılıb və siyasi mühacir adı altında Avropada məskunlaşmaq istəyənlərin deportasiyasına start veriblər. Bunlardan biri də hər zaman söyüşlə, təhqirlə, ümumiyyətlə əxlaqdan və intellektdən çox-çox uzaq olan birisi Rafael Priyevin də həbs olunması və deportasiyası gündəmdədir. Əlbəttə ki, onu 2 dəfə Almaniyada, 2 dəfə Fransada həbs ediblər və nəhayət sonuncu dəfə Fransada artıq mühacirlərin yerləşdirildiyi kampa göndəriblər və təbii ki, məhkəməsi gözlənilir. Məhkəməsindən sonra ehtimal var ki, Azərbaycana deportasiya olunsun. Təbii ki, müzakirə edəcəyim məsələ bundan ibarət deyil. Rafael Priyev özünün tərbiyəsi, əxlaqı, yerində olmayan birisi haqqında geniş fikir yürütmək fikrində də deyiləm. Sadəcə olaraq, bəzi məqamları sizin diqqətinizə çatdırmaq istəyirəm ki, bu baş verən prosesin haradan və necə qaynaqlandığı haqqında da sizdə doğru məlumatlar olsun. Rafael Priyevin deportasiyası haqqında məlumatın yayılmasından sonra cəbhəçi mühacirlər arasında demək olar ki, toy bayram prosesi başlandı. İlk olaraq Məhəmməd Mirzəli özünün həm YouTube, həm də Facebook hesabında Priyevin Avropadan deportasiya olunacağı haqqında sevinəcək bir status paylaşıldı. Və onun altında müxtəlif rəylər yazan və xüsusilə də Avropada məskunlaşmış və ümumi olaraq onlarla eyni fəaliyyəti paylaşan Facebook istifadəçiləri Məhəmməd Mirzəlini qınamağa çalışdılar. Lakin Məhəmməd görünür, elə sifarişi necə alıbsa, o cür də həyata keçirmək niyyətində olduğunu göstərdi və əlbəttə ki, Priyevin deportasiya olunmasına birbaşa sevincli olduğunu və bu işdə bəlkə də əlinin olmasına işarələr etdiyini göstərdi. Növbəti sevinən insan əlbəttə ki, vaxtı ilə Rafael Priyevi alət olaraq əlində saxlayan, ondan istifadə edən, sonra da lazımsız bir əşya kimi kənara atan Orduxan Teymurxan oldu. Orduxan Teymurxan da özünün Facebook hesabında sevinc dolu bir post paylaşdı. Hətta Priyevin timsalında kimlərdən ki xoşu gəlmir, onlar bir mesaj da göndərdi ki, vaxtilə mən onlara demişdim, lakin qulaq asmadılar. Hamınızın bir-bir qapınız döyüləcək kimi bəyanat da səsləndirməyi yaddan çıxarmamışdı. Əlbəttə ki, sevinənlərin sırasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının Avropadakı mühacir alverinin əsas zəncir halqasından olan Türkel Azərtürk də öz sevincini gizlədə bilməmişdi. O da əlbəttə ki, Rafael Priyevin həbs olunmasından əlaqədar öz fikirlərini paylaşmış və buna haqq qazandırmışdı. Ən böyük sevincini nümayiş etdirənlərdən biri də əlbəttə ki, Əli Kərimin əmisi oğlu İnqilab Kərimov olmuşdu. O da böyük bir məclis açaraq, həmin məclisdə Rafael Priyev kimlərin artıq Avropadan qovulması ilə əlaqədar
toy bayram şənliyi təşkil etmişdi. Gördüyünüz kimi, əziz dostlar, oradan həm Müsavat Partiyasının mühacir alverinin ifşa olunması, həm də Rafael Piriyev kimilərin Avropadan deportasiya olunması ilə əlaqədə qərarların verilməsi ən çox Azərbaycan Xalq Cəbhəsi Partiyasının xeyrinə işləyib. Buradan belə bir ehtimal ortaya çıxır ki, elə Müsavatın da, Rafael Piriyev kimilərin də kəndirinin kəsilməsi birbaşa Azərbaycan Xalq Cəbhəsi Partiyasının işidir. Bu hadisə bir daha göstərdi ki, Avropadakı İYAŞ-a müxalifəti arasında da birlik yoxdur. Onların heç birinin maraqları digərlərinin maraqları ilə üst-üstə düşmür. Dediyi sözlər bir-birinin boğazından keçmir. Biz bunu dəfələrlə görmüşük ki, müsavatçı Tural Sadıqlı ilə cəbhəçi Məhəmməd Mirzəli arasında qrant savaşları olub. Orada 10 mindi, 15 mindi, 20 mindi, nə qədər puldur? Tural Sadıqlı onun açıqlamasını vermir. Ailəni gətirmək üçün ata-anamı arada fəallıq etmişsən, gətirdin. İndi fəallığı siyasi oturumunu almaq üçün onların bu fəallığı sən etdin. Avropada. Sən nə qədər insanlar, Zakir Ağayı, müsavatçı tanıyarsan, çıx ona cavab verirsən, o sənə qarşı iddia edir. Çıx ona cavab ver. Avtandildir deyəsən, səhv etməmsə, bəyin adı. Sənin haqqında, belə deyək də, sən verdiyin araçları təqdim edir. Çıx ona cavab ver, insanlara saxta sənət satan və yaxud da saxta gerçəyində onu Allah bilir. Bu sənətləri satan sənsən, Əl-Öysətin oğlu. Korrupsiyonun elə ən böyük sənsən, Əl-Öysətin oğlu. Bu adamın, dediyim kimi, nə savadı var, nə danışıq qabiliyyəti var, nə hərəkət qabiliyyəti var. Yanlış o göstərməyə bilir və söyməyə bilir. Buna görə nə qədər də bizim adımıza dəkə gəldi ki, bu adam söyüşçündür. Bu adam ancaq söyüş söyməklə, ona şərəfsiz, buna şərəfsiz, bir-birini çəkməklə, onun qadınına sataşmaq, bunun qadınına söz atmaqla güya mübarizə aparır. Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə Müsavat Partiyasının təkcə Azərbaycanda birincilik uğrunda mübarizə aparmasının deyil, eyni zamanda siyasi mühacir alverində də birincilik sahəsində böyük bir gərgin mübarizə gedirdi. Və əlbəttə ki, heç şübhə yoxdur ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Avropadakı mühacirləri Müsavatın mühacir alverinin ifşa olunmasına öz belə deyək, töhfələrini verdilər. Onlar bəlkə də müxtəlif qurumlara və dairələrə müxtəlif məlumatları ötürməklə Müsavatın saxta mühacir alverinin ifşasına nail oldular. Burada söhbət 1000, 10000-dən getmir. Burada söhbət 100000-dən, milyondan gedir. Və əlbəttə ki, Əli Kərimli də istəməz ki, bu milyonları təkcə Arif Hacılı İstəqəmbərli yesin. Ona görə də Müsavata qarşı hücuma keçdi və bu dəfə də Müsavat Partiyasını ifşa etməyə nail oldu. Ümumiyyətlə, Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən Müsavatın ifşa olunması ilə bağlı prosesi təkcə Avropadakı mühacirlər deyil, eyni zamanda müxtəlif YouTube kanallarının aparıcıları da bu prosesi həyata keçirməyə çalışırdılar. Məsələn, Qənimət Zahid tez-tez Müsavat Partiyasının mühacir alveri ilə bağlı məsələləri gündəmə gətirirdi. Eləcə də bu mühacir alveri ilə əlaqədar AKM-in ifşa olunmasından sonra, onun rəhbərlərinin həbsindən sonra Müsavat Divanı üzvlərini canlı yayıma çıxaran, onların səs yazılarını öz kanalında səsləndirən Sevinç Osmanqızı da Müsavat Partiyasına böyük zərbələr vurmaqda niyyətli olduğunu göstərmişdi. Yəni, gördüyünüz kimi, Əli Kərimli bütün cəbhələrdə Müsavat Partiyasına qarşı hücuma keçib. Müsavatın siyasi məhbus alverini ən geniş formada ifşa etməklə bağlı planlarını həyata keçirir. Yenə də bir daha qeyd edirəm ki, burada söhbət milyonlardan getdiyi üçün Əli Kərimli bu pulda Müsavatın da payının olmasına razı olmadığını bir daha nümayiş etdirir. Əziz dostlar, gördüyünüz kimi Avropadakı İYAŞ-a müxalifəti də parçalanır, ifşa olunur. Onların əsl niyyətləri artıq yavaş-yavaş ortaya çıxır. Amma onu da yadda saxlamaq lazımdır ki, siyasi mühacir alverində Azərbaycan Xalq Cəbhəsi Partiyası da xüsur rol oynayır. Sadəcə olaraq burada bütün prosesi Oktay Gülaliyev üzərindən Əli Kərimlinin idarə etməsi və gəlirlərin, çıxarların bir əldə cəmləşməsi Müsavat kimi ifşa olunmanın baş verməsinə şərait yaratmır.
Özünüz də indi sizin diqqətinizə təqdim edəcəyim videodan da görəcəksiniz ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının siyasi mühacir alverinə məsul olan 3 şəxsi müxtəlif rəqəmlər səsləndirir və bir-birinin yalanını ifşa edirlər. Zəhmət olmasa diqqət yetirin videoya. Xalq Cəbhəsinin bu gün Avropada 40 nəfər üzvü var. Mən dəqiq rəqəmlərlə deyirəm. Kiminsə əks bir dənə də, mən demirəm bir neçə, bir dənə faktı varsa ortaya qoya bilər. 40 nəfər üzvü var Xalq Cəbhəsinin üzvü. Avropada mənim bildiyim cəbhəçilərin sayı ta son 20 ildə gələnlərin hamısını hesablasaq 100 nəfərdən artıq deyil. Mən bunu əminliklə deyirəm. Bütün 18 il ərzində mənim Xalq Cəbhəsində sədr olduğum 18 il ərzində İngiltərədən Kanadaya qədər bütün dünya üzrə cəmi 25 nəfər rəsmi üzvülük və sair sənədi olan cəbhəçi mühacirət edib. Gördüyünüz kimi, Qənimət Zahid deyir ki, Avropada 100 cəbhəçi mühacir var. Fuad Qəhrəmanlı deyir ki, 40-40-dan çox ola bilməz. Və Əli Kərimli isə qeyd edir ki, cəmi cümlətanı 25 cəbhəçi mühacir Avropada məskunlaşıb. Gördüyünüz kimi, əziz dostlar, eyni prosesi həyata keçirən 3 şəxs müxtəlif rəqəmlər səsləndirir. Bu vaxt müxtəlif rəqəmlərin səslənməsi bir daha onu göstərir ki, onlar yalan danışırlar. Siyasi mühacir alverində Əli Kərimlinin də xüsusi payı var və bu bəlkə də milyonlarla ölçülən rəqəmi əhatə edir. Gördüyünüz kimi artıq müxalifətin siyasi mühacir alverinlə əlaqədar əməliyyatları ifşa olunur. Bununla paralel olaraq Avropadakı İYŞ müxalifətinin də fəaliyyəti fiyaskoya uğrayır. Artıq onlar arasında böyük bir parçalanma başlayıb. Onlar artıq bir-birinin kəndirini kəsir, bir-birini satır. Hətta belə təsəvvür etmək də olar ki, Məhəmməd Mirzəli, Orduxan Teymurxan, İnqilab Kərimov kimilər, bundan sonra Rəfail Piriyev kimilərin kəndirini kəsməkdə davam edəcək. Onların Azərbaycan Xalq Cəbhəsi Partiyasının siyasi mühacir alverinin kanalından keçməyənlərin hər birini ifşa edib Avropadan qovduracaqlar. Bu kontekstdən çıxış edərək demək istəyirəm ki, Avropadakı bütün dırnaqarası siyasi mühacirlərin hər birini Rafael Priyevin aqibəti gözləyir. Onlar düşünməsinlər ki, Xalq Cəbhəsi Partiyası həmin şəxsləri orada rahat yaşamağa imkan verəcək. Mən düşünürəm ki, onların hər biri bundan sonra Azərbaycan Xalq Cəbhəsi Partiyasının katyoluna pul ödəmək üçün məcbur ediləcək. Kim pul ödəməyəcəksə, Əli Kərimin sifarişi ilə Rafael Piriyev kimi ifşa olunacaq və Avropadan deportasiyasına nail olunacaq. Bu mənada Avropadakı Azərbaycan Xalq Cəbhəsi Partiyasının xətti ilə Avropaya gəlməmiş siyasi mühacirlər artıq indidən ayaqlanmalı və Məhəmməd Mirzəli kimi, İnqilab Kərimov kimi, Orduxan Teymurxan kimi özünü siyasi mühacir kimi qələmə verənləri ifşa etməlidirlər. Onlar da onlara qarşı birləşib Azərbaycan Xalq Cəbhəsi Partiyasının siyasi mühacir alverini ifşa etməlidirlər. Oradakı dayaqlarının bir daha adını çəkirəm. Türkel Azərtürk, İnqilab Kərimov, Məhəmməd Mirzəli, Orduxan Teymurxan və bunların hər birinin ifşa olunması üçün Musavatdan və digər xətdən olan siyasi mühacirlər birləşməli və onlara qarşı birgə mübarizə aparmalıdırlar. Onları ifşa edib, Avropadan qovdurub Azərbaycana deportasiyasına nail olmalıdırlar. Yoxsa əks təqdirdə sussalar, Azərbaycan Xalq Cəbhəsi Partiyasının oradakı təmsilçiləri, onlardakı nümayəndələri, həmin mühacirləri məhv edib, demək olar ki, həyatını dağıdacaqlar. Əziz dostlar, bu barədə sizlər də öz fikirlərinizi yayın, paylaşın. Qoyun Azərbaycan ictimaiyyəti daha geniş şəkildə Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Musavatın siyasi mühacir alverindən nə qədər gəlir əldə etdiyini, bu sistem üzərində nə qədər qazandığını və hansı formada ifşa olunduğunu bir daha açıq-aydın şəkildə görmüş olsun. Bu videonu da bəyənin, paylaşın dostlar. Daha geniş auditoriya doğruları, həqiqətləri bilsin. Sağ olun dostlar, hələlik.